Şəkərli diabetli xəstədə şarkot pəncəsidir. Diabetli xəstələrin ümumi populyasiyasında təxminən 1%, diabetik neuropatiya olduğu zaman isə 9% halda şarkot pəncəsi rast gəlinir. Və bu xəstələrin müalicəsində, ayaq alt səhvindən yaralanan birinci müalicəsində həmin sahənin yükdən azad olunmasıdır. Və bu xəstədə uzun müddət yara davam elədiyi üçün abses formalaşır. Görüntüyə baxsaq, beşik ayaq görüntüsü vardır.